بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على محمد وآله الطاهرين ولعنة الله على أعدائه مجمعين إلى قيام يوم الدين. آقا موسى بن جعفر صلوات الله وسلامه عليه ولادة مباركين سنة 128 و بعضي tarixlərdə 129-cu il Hicrət-i Peyğəmbər Əkrəm sallallahu aleyhi və səlləmdən soğuşanda bəyan ediblər. Məhəlli təvəllüdü bu buzurgəvarın məntəqəyi Əbvadi, Məkkə və Mədinənin yaxınlığında arasında, Mədinənin ətrafında. Əbva məntəqəsi Mədinənin ətrafında bir yerdi ki, məhəlli təvəllüdü ağa, İmam-ı Kazım Musa ibn-i Cəfər sələvatullah və səlamuhu əleyh bəyan ediblər. Bu buzurgəvarın eləyi ki, sabiq cəlsələrdə hədisi lohuda bəyan elədiq, mübarək atası vücud-u müqəddəs ağa Musa ibn-i ağa Cəfər ibn-i Muhammedin sadiqdir. O buzurgəvarın onlara oğladı var idi ki, bunlardan biri ağa Musa ibn-i Cəfər sələvatullah və səlamuhu əleyh məqam imamətə çatıbdır. Hətta böyüklərin oğladı ki, İsmaildi və tarixdə yazırlar ki, ağa İmam-ı Sadiq sələvatullah və səlamuhu əleyh çox bu buzurgəvarla, ikramla bərxurd elərdi, çox buna yetişərdi və öz zəmanı həyatında İmam-ı Sadiq əleyhissalatu və səlamın dünyadan gedib ki, ağa İmam-ı Sadiq əleyhissalatu və səlam bunun cənazəsini aparanda həm qəbl əz qusl, həm qusl eləyəndən sonra həm eləyi ki, istirdilər kəfni dəfn eləsinlər, dəfnində 3 mərtəbə buyurdu, bunun üzünü açdılar, baxıb, üzündən öpüb, üzün dayadı üzünə və cəmaəti şahid tutdu ki, cəmaət şahid olun, İsmail dünyadan getdi. Bu bəyanına istirdi bülündürsün ki, İsmail dünyadan gedib, ta inki, bəd əz şəhadət ağa İmam-ı Sadiq əleyhissalatu və səlat bir teydar ki, necə ki, indi qaildilər firqəyə İsmailiyyə, altı imamıdırlar bunlar, qail olmasınlar İsmailin imamətinə. Bundan ötürü ki, İsmail atasının zamanında dünyadan gedibdir. Əl-Ayyi halin, bu buzurgəvar ağa İmam-ı Sadiqin balası, amma anası bir cəlalətli xanımdir. Məşhurdur adı binami Həmidə ya Hümeydə. Həmidəyə bərbəriyyə də deyərlər biləsinə. Künyəsi lü'lüə də deyiblər biləsinə. Ya Həmidəyə əndüləsiyyə də deyiblər biləsinə. Bir cəlalətli xanımdır ki, bu xanımın halatında xob ümmü vələddir, bir kənizdir Afrika məntəqəsindən və əndülüs əlbəttə hala Afrikadan intiqal tapıbdı Əndülüs ki, indi bizim dilimizdə İspaniya deyirlər. O məntəqə haradı bu iki qismətədə nisbət veriblər həm məntəqəyi Bərbərə, həm Əndülüsə. Bir cəlalətli xanımdır ki, eləyi ki, bu xanım İmam-ı Baqir sələvatullah və səlamu əleyh. Ağa Musa ibn-i Cəfər sələvatullah və səlamuhu əleyhin anasının mordində bir teydad rivayati vücud-u müqəddəsi İmam-ı Sadiq və İmam-ı Baqir əleyhim əssəlamıdan sadır olub ki, bu xanımın cəlalət şəninə nazirdir. Eləyə ki, bu kənizi, bu buzurgəvar xanımı ki, zahiri surətdə kəniz idi Andolis məntəqəsindən ki, bugünkü gün İspaniya deyiruq, ki, xob, iki yerə bu mənsub idi, həm Bərbər Afrika məntəqəsinə, həm İspaniya məntəqəsinə gətiriblər, alıblar Ağa İmam-ı Baqir məhzərinə yetirdilər. Vücud-u müqəddəsə Ağa İmam-ı Baqir sələvatullah və səlamuhu əleyh soruşdular ki, bu xanımdan adın nə mənədir? Bu xanım ərz elədi ki, Həmidə. Ağa İmam-ı Baqir sələvatullah və səlamu əleyh belə buyurdular, Həmidətun fəd dünya, məhmudətun fəl axirə. Həm dünyada həmidə və sitayiş olunmuş və həm axirətdə sitayiş olunmuş. Ondan sonra
bir mətalibi bu buzurcavar ilə o xanımın arasında rəddi bədəl olubdi. Ta inki ağa İmam-ı Baqir buyurdular ki, oğlum Cəfər, ya Cəfər, xoz ha eləyik, bunu tut, saxla bunu. Ondan sonra xəbər veriblər bunun halatından. Ki, ayrı rivayətdə, Kafiye Şərif kitabından bu rivayət gəlib cənabı. Muallab ibn Xuneysi də bu rivayəti nəql edibdi ki, ağa İmam-ı Sadıq sələvatullah və səlamuhu aleyh, xanımısının mordində belə buyurdu, qalə həmidətun musaffatun minəl ədnas. Bu xanım həmidədir. Necə ki, adı vaqi də sifəti həmidə, çox sütudə və paç o musaffat təmizlənmiş, mütəhər tamamı pisliklardan, çirkinliklardandır. Kəssəbikəti zəhəb. Necə o qızılın tozi lap o əyarı yuxarı qızıl nəcürsünə olar keyfiyyəti, bu da öcürsünə əyarı lap yuxarıdır. Hər qunə naxalisi bundan uzaqlaşıbdır. Ma zalətil əmlak təhrüsuha hətta uddiyyət iləyyə. Ağa İmam Sadıq buyurdu ki, bu xanım bir paçı da mən xanımdır ki, peyvəstə o kəsləri ki, bu əyyamı kənizdiqdə bunun malikidirlər, bunlardan mühafizət ediblər. Bəlkə hətta pərvərdiqar mütal Allah təbarəkə və təalanın məmurları bu xanımdan mühafizət ediblər. Kəramətə min Allah əli vəl hüccətə min bədi. Bi xatırı bu ki, Allah mütal həm mənə kəramətin yetirsin və həm məndən sonraki hüccətə imamə kəramətin yetirsin ki, hər kəsən xub imam anası ola bilməz, gərək bir paçdamən ana ola. Çün biz əimmənin ziyarətlərində şəhadət veririk. Əşhədu ənəkə Duhrun, dahrun, mutahharin, min duhrin, dahrin, mutahhar. Ya ziyarət-i varisin fəqəratında oxuyuruq ki, Əşhədu ənəkə kuntə fil əslab-ı şamıqəh vəl ərhamil mutahharəh, ləm yunəccizkəl cahiliyyətu bə əncasihə. Ya ləm tunəccizkəl cahiliyyətu bə əncasihə və ləm tulbizkə bin mudləhim mati thiyabıha. Ki əymə aleyhimussalam min cümlə İmam-ı Hüseyin sələvatullah və səlamu aleykin həqqində şəhadət veririk ki, həm siz əslab-ı tahirədənsiz və həm ərham-ı mütəhərə, həm ata tərəfindən, həm ana tərəfindən hamısı paç-ı mütəhər və ba imandılar. Bir zərrə o cahiliyyət umuri sizin damənizə atalarızın və analarızın qovmayıbdir. Və etiqadımız budur ki, əimmə aleyhimussalam həm ana tərəfindən, həm ata tərəfindən hamısı paçramən və sahib imandılar. Ayrı yerdə vücud-u müqəddəs ağa İmam Sadıq sələvatullah və səlamuhu aleyh belə buyurdular. O raviyə ki, bu xanımın mordində sual elirdi, Həzrət buyurdu, Yəbnə Əhmər, əmə ənəhə təlidu məvludən, ليس بينه وبين الله حجاب. Bir ağır mətləbdir ki, bu yeri var bu rivayətin ərz eləyim yerin. Mərhum Əllaməyi Cəlilul Qədr Şeyx Abdullah Bəhrani İsfahani bunu kitab əvalimdə ki, əimmə əleyhimüssəlamın halatın bir qismət bu cəllədatından bu kitabın bəyan edibdi. Ağa Musa ibn Cəfəranın o qismətində bəyan edibdi səfə 13-də. Və o da kitab-ı İlamül Vəradən bəyan edib bu rivayəti. Ki, ağa İmam Sadıq əleyhissalatu vəssalam raviyə buyurdu ki, filani, ağahul bülki, bu bir xanımdır ki, bir moludi bu, bir uşaq dünyaya gətirəcək ki, bununla Allahın arasında heç bir hicabi yoxdur. Çox ağırdır bu ibarət, bu xanımın halatında və ağa Musa ibn Cəfərin halatında. Elə ki, Peyğəmbər İslam meiraca getdi, bir yerə yetişdi ki, Cənab-ı Cəbrəil ondan bahəm gedirdilər, bir yerə yetişdilər, Cəbrəil-i Əmin o məqamatı ilə ərz elədi, ya Rasulallah, bundan artıq mən gedə bilmərəm. Ləv dənəvutu əmmülətən ləhtərəqdu, bir bəndə ənquş bundan qabağa geçsəm, bir barmaq bəndən qıdazəsində bundan qabağa geçsəm, qanadlarım yanar. 90 min hicab məxluqatla Allah arasında fasilə vardır ki, Peyğəmbər İslam o yerə ki getdi, məqabı qabə qəusəynə u ədina, bir yerə ondan qabaq yetişdi ki, 4 hicab qalmışdı.
Elbette Pərverdigarım Tal, Allah Tebareke ve Teala'nın ki, hayyizi bir mekan deyir, bir mekanı xası yoxdur. Lakin şerafet cahetinden bunu beyan edibler. Ki o mevzi, o mekandan yaxına bir melek idə gedə bilməyibdi. İlla Peygamber Azibüşşan İslam. Ve bu beyan Ağa Musa ibn Zəfərin halatında var. Hemen 90 min hicabi ki Xalidinə məxluq arasında var, Ağa İmam Sadık aleyhissalatu vesselam buyurdu. Bu xanım bir oğladı mütevellid eləyəcək ki, Allah'ın onun arasında heç bir hicabi yoxdur. Leysə beynəhu və beynəllahi hicabun. Amma mənabe-i şibədə, min cümlə kitab-ı şərifi kafi, irşad-ı mufid, مناقب ابن شهراشوب مازندرانی ابن الخشاب کتابنده بلار همسی تولد آقا موسی بن جعفر صلوات الله و سلام علیه منطقه ابوا اطراف مدینه ده سنه 128 بیان الیبلر کشف الغمه کتاب و کتاب کافی و هاچزا Ayrı rivayeti ki İbn Xəşşab iki rivayet getirdi, birinde 128 ve birinde de bu rivayette seneye 129 viladet ağa Musa ibn Zəfəranın ilim beyan edibler. Bu büzürgevarın şehadetinde ele içi yazıblar seneye 183 ya 186 el-ixtilafi. Ki tarix üləması bəyan ediblər, Rəcəb ayının 25-də, ki bugünkü gün ilə müsadif olur, bəyan ediblər. O tarix ilə Ağa Musa ibn Cəfəranın sinni 55 ila 58 yazıblar. 20 yaşında ki atası şəhadətə yetişib, İmam-ı Sadıq əleyhissalatu vəssalam, imamətə yetişiblər. Fəlizə doğran imaməti bu büzürgəvar 35 il bəyan olub. Amma xulafayı ki, bu İmam-ı Hümamın zamanında bir qəsb və zor və zülm xilafət ediblər və hükumət ediblər, 6 nəfər bəyan olubdur. Bir ibarətdir Mervan ibn Muhammed, məşhur bir Mervan Himar. Xəlifə Öməvi Mervanidir. Sənəyə 126 ila 132 bunun doğran hükumətin yazıblar xilafətin 6 il. Ondan sonra Abdullah ibn Muhammed məşhurdur Səffaha, sənəyə 132 ila 137, 5 il. Əbu Cəfər Mənsur Dəvanıqidir, 137 ila 158, 21 il bunun hükumətin yazıblar ki, müasir dövrani imamət ağa İmam Musa ibn Cəfər bu məlununan olubdur. Ki 20 yaşındaydı onun dövranında Ağa Musa ibn Cəfər sallallahu ve selamu aleyh ki imamətə yetişibdi. Ondan sonra 4-cü xəlifə Muhammed mərufi bin Mehdi Abbasidir. 158 ila 169 11 il dövranı xilafət olub 10 il xurdeyi. 5-cisi Hadi Abbasidir. 169 ila 170 1 il hökumət xilafəti qasıbanı eləyibdi. 6-cisi Məlun Harunur Rəşid. Ki seneyi 170 ila 193, 13 il xurdeyi ila 14 il bunun doğranı xilafət hükumətin yazıblar. İnşallah 6 cəlsələrdə bəqiyyə-i sirə və mənaqib Ağa Musa ibn Cəfər ilə xidmətlərizdə olacaq.